Salam, videonu izləyərkən bizdə müxtəlif təsəvvürlər oyanır. Burada Qobustan qayaları üzərindəki şəkillər göstərilmişdi. Bu da turistlərin diqqətini cəlb edir. Siz bu haqda 6-cı sinif dərsliyində Tur Heyerdalın səyahəti haqqında bəhs edərkən öyrənmişdiniz. İnsanlar ətraf mühiti öyrənməyə hələ qədim zamanlardan başlamışlar. Bu bilikləri də müxtəlif yollarla gələcək nəsillərə ötürmüşlər. Göstərilən şəkillərə diqqət yetirsək, coğrafi biliklərin toplanması və ötürülməsi yollarının tarixi ardıcılığını müəyyən edə bilərik. Belə ki, ilk əvvəl qaya üstü rəsimlər, dəri üzərində yazılar, kitab üzərində yazılar, ilkin xəritənin tərtib olunması və kosmik şəkillərin çəkilməsinin tarixi ardıcılığını görürük. Bu dərsimizdə 7-ci sinifin ilkin mövzusu olan ilk coğrafi biliklərin toplanmasını öyrənəcəyik. Bizə məlumdur ki, min illər ərzində insanlar təbiətdə məskunlaşaraq onu öyrənməyə nail olmuşlar. Qədim ovçuların heyvan sürülərini izləməsi, əkinçilərin yeni əkin sahələrini əldə etməsi, maldarların isə otlaq sahələrini genişləndirməsi yeni əraziləri mənimsəməyə gətirib çıxarmışdı. Onların tələbatları artdıqca digər ərazilərə də maraq artırdı. Bu da məhsuldar torpaq sahələri və təbii sərvətlərin əldə edilməsinə, eyni zamanda digər ölkələrlə ticarət əlaqələrinin qurulmasına gətirib çıxarırdı. Təbiidir ki, belə inkişaf insanların istiqamətləri təyin etməyi öyrənməsinə və ondan istifadə edərək uzaq səfərlərə çıxmasına səbəb olurdu. İnsanlar səyahətlər zamanı əldə etdikləri məlumatları tikililərin, müxtəlif əşyaların üzərində simvol və işarələrlə göstərmişlər. Bəzi bilikləri isə əfsanə və nağıllar vasitəsilə müasir dövrə gətirib çatdırmışlar. Coğrafi biliklərin kitablar və sadə xəritələrlə ötürülməsi yazının meydana gəlməsi ilə əlaqədardır. Coğrafi biliklərin inkişafında xidməti olan böyük xalqlar qədim Çin, Yunanıstan, Hindistan və Misir ölkələrində yaşamışlar. Buna eramızdan əvvəl Çində kompasın ixtira olunmasını və Avrasiyanın mərkəzi hissəsinin qədim türklər tərəfindən öyrənilməsini misal göstərmək olar. Qədim türklər Böyük Gölün, Baykal, Altay və Sayan dağlarının Yenisey çayının yuxarı axarlarını ilk kəşf edənlər olmuşlar. Onların əcdadları sayılan Hunlar qərbdə Dunay çayına qədər irəliləmişlər. Qeyd etdiyimiz yer haqqında toplanan bu biliklər tədricən coğrafiya elminin yaranmasına və inkişafına səbəb olmuşdu. Gəlin öyrəndiklərimizi xatırlayaraq biliklərimizi möhkəmləndirək. İlk coğrafi biliklərin coğrafiya elminin inkişafına səbəb olduğunu, insanların yeni əraziləri mənimsəmək üçün səyahət etdiklərini, əldə olunan biliklər əsasında xəritələrin tərtib olunduğunu öyrəndik. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərdə görüşənədək.